Rusiyanın xalq artisti, dünyaca məşhur opera müğənnisi Anna Netrebok xəstəxanaya yerləşdirilib. Biqaz xəbər verir ki, 49 yaşlı müğənni koronavirusun doğurduğu pnimoniyadan əziyyət çəkir. Artıq 5 gündür COVID pnimoniyasından müalicə alıram. Xəstəxanaya vaxtında gəlmişəm və indi müalicə alıram deyə o yazıb. Xatırladaq ki, Anna Netriboko Azərbaycanın xalq artisti Yufis Eyvazovun həyat yoldaşıdır.